Hava dumanlı, çiskinli, şəhid ailələri isə həyəcanlı idi. Axı onlar bu günü uzun müddət idi gözləyirdilər. Axı oğulları, qardaşları məhz Su Qovşan qəsəbəsi və Talış kəndi uğrunda gedən döyüşlərdə şəhadətə ucalmışdı. Mənim qardaşım oğlu İlqar Burcəliyev məhz Talış kəndi, Talış yüksəkliyi və Su Qovşanın azad olunmasında qəhrəmancasına şəhid olmuşdur. Bugün çox qürurluyuq ki, bu evlatlarımızın qəhrəmanlığı, sücayəti ilə azad olunan bu torpaqları ziyarət edə bilirik. Şəhid ailələri Talışın mərkəzində dalğalanan Azərbaycan bayrağının ətrafına toplaşaraq qürurla xatirə şəkli çəkdirirdi. Övladlarının ətrini bu torpaqdan duyan şəhid ailələri kəndin hər yerini qarış-qarış gəzib görməyə can atırdılar. Şəhid anası özü ilə gətirdiyi bayrağı indi burada qulluq edən Azərbaycan əskərinə əmanət edirdi. Bu bayrağı şəhidlərimizin ruhu qarşısında, onların ruhu şad olsun. Bu bayrağı ora sancırıq və həmin bulaqdan ehsan kimi həmişə su içməyi bizim xalqımıza, millətimizə bəxş etməyi. Döyüş yoldaşları deyirdi ki, Alban kilsəsi Talış yüksəkliyi orada şəhid olub. Bizim üçün həm şərəflidir, həm ağırdır. Bulularımızın əyək qoydu o yerləri kəsmək. Raman Məmmədov tək uşağı idi, yəni yeganə bir övladım idi. Allah bütün şəhidlərimizin yerini cənnət eləsin. Heç fərqi yoxdur, misal Raman Füzulidə şəhid olub. Mən, yəni bu Su Qovşanda da bizim igidlərimiz şəhid olduğuna görə biz bütün analar gəlmişik şəhidlərimizin qan töküldüyü yeri ziyarətə. Müsahibim Nailə xanım özü də 1-ci Qarabağ döyüşlərində iştirak edib. Odun alovun içindən yaralanaraq çıxa bilib. Oğlu Rəşad Ələkbərov isə bu torpaq uğrunda şəhid olub. Biz bugün bu torpaqlarda azad gəliriksə, şəhidlərini də borcluyuq. 30 il işğal altında olan torpaqlarımız azadlığa qovuşdu. Amma biz balalarımıza qovuşa bilmədik. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Vaxt irəlilədikcə duman da göy üzündən çəkilir, ətraf aydın görünürdü. Xarabalığa çevrilən evlərin arasından ara sıra salamat qalan tikillər gözə dəyməyə başlayır. Artıq geri dönmək zamanıdır. Növbəti səfərlərində vətən torpağını daha abad, daha gözəl görmək arzusu ilə şəhid ailələri yola rəvan olurlar. Tahirə Teymur qızı, Ramin Mehdi, İTV Xəbər, Talış.